22 iyul 2021-ci il tarixində Biləsuvar rayon icra hakimiyyətində Milli Mətbuat Günü və Jurnalistlərin Peşə Bayramı Günü ilə əlaqədar tədbir keçirildi. Tədbirdə Biləsuvar rayon icra hakimiyyətinin başçısı Faiq Qürbətov, aparatın əməkdaşları, 20-dən artıq mətbuat nümayəndələri, sayt və qəzet rəhbərləri, müxtəlif televiziya nümayəndələri iştirak etdilər. Əvvəlcə tədbir iştirakçıları müxtəlif qəzetlərin arxiv nümunələrindən təşkil olunmuş sərgiyə baxış keçirdilər. Tədbiri giriş sözü ilə açan başçı Faiq Qürbətov, mətbuatın 146 illik keçdiyi İnkişaf yolundan geniş söhbət açaraq cəmiyyətdə əvəzsiz rolundan danışıb. Başçı eyni zamanda tədbirdə iştirak edən mətbu orqanların nümayəndələrinə Biləsuvar rayon İsmail siyasi, sosial, iqtisadi, tikinti, quruculuq, kənd təsərrüfatı və digər sahələrdə görülən işlər barədə mətbuatda mütəmadi işıqlandırdıqları üçün minnətdarlığını bildirib. Dünya TV-nin bölgə müxbiri Səmli Şahlaroğlu və İlqar Mustafayev rayon icra hakimiyyəti tərəfindən fəxri fərman və qiymətli hədiyyələrlə təltif olunublar. İştirakçılar mətbuat günü ilə bağlı geniş məlumat verdilər və rayon rəhbərliyinə onların Peşə Bayramı günü ilə əlaqədar göstərdiyi diqqət və qayğıya görə təşəkkürünü bildirdilər. Qurban Vidadoğlu, Səmir Şahlaroğlu, İlqar Mustafayev, Dünya TV.